Salam, Azərbaycanın öz dövlət sərhədlərini möhkəmləndirmək işləri Ermənistanda təşvişə səbəb olub və Ermənistan rəhbərliyinin çoxsaylı müraciətləri həm kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına, həm digər ölkələrin rəhbərlərinə, o cümlədən Rusiya tərəfindən sərhədlərin demarkasiyası ilə bağlı vasitəsilik təşəbbüsü gəlib. Bu məsələləri biz Millət vəkili Arzu Nağıyevlə müzakirə eləyəcək. Azumam, xoş gördük. Təşəkkür edirəm dəvətinizə görə. Azumam, Azərbaycan özünün dövlət sərhədlərini hazırda möhkəmləndirməklə məşğuldur və Ermənistanla sərhəddən söhbət gedir. Digər sərhədlərimiz oçusa bizim möhkəmdir və bu bundan sonra Ermənistan hakimiyyəti çoxsaylı müraciətlər edib həm digər ölkələrə, həm Nə qədər qəribə olsa da, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına və Rusiyadan vasitəçilik təşəbbüsü gəlir. Həm Lavrovun bəyanatı, daha sonra Rusiya prezidenti Vladimir Putinin Azərbaycan prezidentinə və Ermənistanın baş nazirinə zəngləri. Bunları necə şərh eləyə bilərsiniz? Düşünürəm ki, 44 günlük müharibədən sonra bizim qarşımızda duran əsas məsələ Azərbaycan sərhədlərini tam şəkildə bərpa etmək idi. Demarkasiya məsələsi, ondan əvvəldə delimitasiya məsələsi çox mühüm məsələ idi. Siz də qeyd etdiyiniz kimi ə, bütün dövlətlərlə bizim aramızda olan dövlət sərhədləri artıq müəyyən edilib. Bu ə, İranla olan sərhəd tam şəkildə həm delimitasiya, həm demarkasiya olundu. Hansı ki, o bu zona vardı. Rusiya ilə problem yoxdur. Türkiyə sərhəddimiz məlumdur ki, Naxtivan tərəfdən tam şəkildə bərpa olunub. Dəniz sərhəddimiz və, və s. elə bir ə, problemimiz yoxdur. Əsas məsələ ondan ibarətdir ki, işğaldan azad olunmuş ə ərazilərdə məs Ermənistan-Azərbaycan dövlət sərhəddinin ə, delimitasiyası bu gün əsas məsələlərdən biridir. Ə, mən hətta Gürcistanı da qeyd etmək istərdim ki, Gürcistan sərhəddimizdə də elə bir problem yoxdur. İki tərəfli komissiya işləyir və coğrafi coğrafiyaya uyğun olaraq o məsələlər də demək Yə olar ki, ciddi hə mübahisə yoxdur. Ciddi mübahisəmiz yoxdur. Əsas məsələ Ermənistanlandır. Bilirsiniz ki, ümumiyyətlə Ermənistan və Azərbaycan arasında diplomatik əlaqələr yoxdur, hər hansı bir komissiya yoxdur. Əsas sənəd e, Noyabr ayının 10-nda imzalanmış üçtərəfli, yəni o kapitulyasiya aktı deyilən həmin sənəddir. Orda da sərhədlərin bərpa olunması, qoşunların çıxarılması, kommunikasiyaların açılması məsələsi də ən ciddi məsələdir. Bundan başqa ikinci bir sənəd olaraq Rusiyada keçirilən üçtərəfli görüş Azərbaycan, Ermənistan, Rusiya baş nazir müavinləri səviyyəsində olan görüşdü və bu görüşdən doğan sənədlər də həmin o kommunikasiyaların açılması ilə bağlıdır. İndi demarkasiya məsələsini Ermənistanla gələndəki Azərbaycan artıq o sərhədlərini bərpaya edir. Bu üç istiqamətdədir. Birinci SSR-dən qalmış hərbi xəritələr. İkinci coğrafi mövqeyinə görə. Üçüncü də müasir şəraitdə GPS sistemi ilə vurulanda Mətemoa sülh nəyi tələb edirsə Hı. bundan. Yəni hətta qarşılıqlı bir-birinə hər hansı bir güzəş də olsa, bu üç sənədin əsasında olmalıdır. Burda da e, məlumdur ki, iyun e, ayının 20-sində parlament seçkiləri olacaq növbədən kənar Ermənistanda əsas məsələ bununla siyasi oyunlardır. Yəni o, siyasi oynamaqlardı. Yəni e, təsəvvür edin ki, demarkasiya məsələsinə qədər, demütasiya məsələsinə qədər problem ə, Ermənistanın baş naziri, hazırda baş nazir vəzifəsini icra edən Paşinyanın otraksiyası 40% ilə irəldə idisə, bu proseslərdən sonra 27%-ə düşüb. Yəni bu çox ciddi məsələdir və bununla da oynayırlar. Ona görə də ə, bu siyasət elə qurulub ki, yəni guya Azərbaycan ə, Ermənistan Azərbaycan sərhəddinə dövlət sərhədlərinə müdaxilə edir. Və bu müdaxilə də məlum məsələdir ki, bir bir tərəfi gedir kollektiv təhlükəsinin cavablaşması. Ona tərəsindir. görə də dedim ki, Qərbə də şura müraciət edir. Təbii, yani. tə, onu bu əsasən bunu qəsdən edirlər ki, yəni ki, güya Ermənistanın dövlət sərhədinə toxunulur. Hansı dövlət sərhədinə söhbət gedir? Heç bu sərhəd yoxdusa. Bəli. Bu hələ e, delimitasiya olmayıbsa, hansı sərhəddən gedir? E, yəni ona görə də çalışırlar ki, bunlar həm e, Rusiyaya müraciət etəsinlər, Belarusiyaya müraciət etəsinlər. Yəni e, o da görür ki, bütün o müraciətlərin hamısı fiyaskoya uğrayır. Və axırda yenə də Rusiyaya müraciət edirlər ki, e, həm o üçtərəfli sənədə əsasən, həm də məlum məsələdir ki, Rusiya ümumiyyətlə Cənubi Qafqazda sülhün bərqərar olmasında bəlkə də ən ciddi fiqurlardan biridir ki, bu gün istəmir ki, burda böyük bir problemlər yaşansın. Ona görə də Rusiya e, e, prezidenti e, cənab Putin və Azərbaycan prezidenti cənab İlham Əliyev arasında olan o e, telefon söhbətində də əsas məqam mən düşünürəm ki, Rusiyanın tövsiyə xarakterli hansısa ya tövsiyəsi ola ya da xahişi ola bilər ki, əsasən sülh olsun, əsasən problemlər çox qabarmasın. E, Məsb Paşinyanın müraciətlərini də gördüz ki, ə e, hətta kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının e, bugünkü gün icraçı katibi Zast da öz e, müzakirədən sonra özünün müraciətini dedi, bəyanatını dedi. Yəni ki, hər bir problem sərhədlərdə həm müvafiq sənədlərə uyğun olaraq, xəritələrə uyğun olaraq aparılır. Ə e, çox maraqlıdır ki, e, ən ciddi fiqur olan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvlərindən biri Belarusiyadır. Belarusiyanın müdafiə naziri bu gün e, Azərbaycandadır. Həm cənab prezident onu qəbul elədi. Eyni zamanda e, bu gün e, hərbi sənaye kompleksi e, o istiqamətdə danışıqlar gedir. Yəni bilirsiniz, bu seçki qabağı bir manevrdir. Mən düşünürəm ki, Qarabağ klanı ümumiyyətlə seçkilərdə bir revans ideya ilə çıxış edir. Əsas məsələ də nəyin bahasına olur olsun Paşinyanın e, hörmətdən salmaq, onun Sişçi qabağı platformasına müəyyən gərginlik gətirmək. E, hətta e, Sarkisyanın e, qızının yoldaşı, e, keçmiş Vatikanda olan səfir e, Mikayel Minasyanın da bir çıxışı olub ki, yeni bir sənəd hazırlanır. Paşinyan bunu da bəyan edir. Demarkasiya ilə bağlı deyil, limitasiya ilə bağlı, kommunikasiyaların açılışından bağlı Sadəcə olaraq bunlar hamısı siyasi bir gedişdir. E, Rusiya tərəfi həm Azərbaycana, həm də Ermənistana təklif eləyir ki, bir komissiya yaradılsın və e, digər ölkələrlə bizim aramızda bu delimitasiya, demarkasiya e, məsələləri həlli yolu adətən komissiyalarla keçir və burada e, sərhədçi hərbiçilər yox, diplomatlar danışırlar bir-biri ilə. Rusiyanın əsas təklifi bundan ibarətdir və Vladimir Putinin hər iki ölkənin liderinə zəngi də oldu. Sizcə bu sahədə nə etmək olar? Bilirsiniz, ümumiyyətlə Ermənistan və Azərbaycan arasında diplomatik münasibətlər yoxdur. Yəni diplomatik münasibətlər yoxdur. Bildiyiniz kimi də e, delimitatsiya odur ki, sərhəddin hardan keçməsi məlum olsun. Demarkasiyada artıq markirovkalar var ki, keçidlər müxtəlif e, məntəqələr aid edilsin. Bu gün məlum məsələdir ki, e, Azərbaycan və Ermənistanın diplomatik münasibətləri yoxdur. Əsas sənədimiz yenə də 10 noyabr sənədidir və yanvarda e, Rusiyada üçtərəfli görüş nazirlər kabinetin rəhbərliyi səviyyəsində olan görüşlərdir. Buna görə də Rusiya çalışır burada bir vasitəçi rolu olsun ki, eyni zamanda onların arasında nə qədər ki diplomatik münasibətlər yoxdur, bu e, missiyanı, e, vasitəçilik missiyasını öz üzərinə götürsün. Əsas düşünürəm ki, Rusiyanın at atacağı addım bundan ibarətdir. Yəni e, təbii ki, bütün proseslərdə Azərbaycan, Ermənistan bu məsələni həll etməlidir. Lakin Rusiyada regionda maraqlı bir dövlətdir. Həm də deyərdim ki, açar dövlətlərdən biridir. Təsəvvür edin, yəni, SSR-in faktiki e, varisi Rusiyadır və bəli. bizim Ermənistanla e, de facto 80-ci illərin sonlarından sonra sərhədimiz mövcud olmuyor. Məlum məsələdir. Eyni zamanda unutmaq lazım deyil ki, Türkiyə və Ermənistan sərhəddidir, bu NATO və Rusiya sərhəddidir. Nə qədər dostluqda olsa, yoldaşlıqda olsa, Rusiya bunu dərk edir və orada hərbi bazalar olduğuna görə düşünürəm ki hər hansı bir ciddi proseslər baş versə artıq bu hərbi qarşıdurmaya gətirib çıxara bilər. Buna görə də Rusiya çox maraqlıdır ki, bu prosesdə bir vasitəçi rolunu oynasın. İndi bunun nə dərəcədə təkliflər nədən ibarət ol olacaqdır? Bu sənəd ortaya çıxarsa, artıq digər məsələləri bir yerdəmlər atmaq olar. Rusiyanın xarici işlər naziri Sergey Lavrov Amerika Birləşmiş Ştatlarının dövlət katibi ilə görüşdə də həm də Azərbaycan-Ermənistan sərhədində baş verənlər müzakirə olunub. Bu məsələdə Amerikanın rolunu necə görürsüz? Mən düşünürəm ki, Amerika Birləşmiş Ştatları Azərbaycanla strateji partnyordur. E, eyni zamanda biz e, dünyanın enerji təhlükəsində təhdidin qarşısını ala biləcək Hı. dövlətlərik e, və bu istiqamətdə də bizim çox ciddi e, bir-birimizdən əlaqələrimiz var. Əbildiyiniz kimi sülh məramlarını Afqanistan məsələsində də biz Amerika Birləşmiş Ştatlarının Amerika Birləşmiş Ştatları e, Rusiyaya öz iradlarını bildirə bilər və o görüşdə də bildiyiniz kimi bir sıra iradələr oldu ki, e, Rusiya özünü regionda necə apara bilər və necə aparmalıdır. Məs e, Qarabağ məsələsinə gələndə təbii ki Amerika Birləşmiş Ştatları e, çoxdan bir ə e, soyuq müharibə kimi donub qalmış status quo-su qalmış bir e, region kimi Qarabağı daim nəzərdə saxlayır. Eyni zamanda unutmaq lazımdir ki, ATƏT-in Minsk qrupunun həmsədirlərində təmsil olunan dövlətlərdən biri Amerika Birləşmiş Ştatlarıdır. Vaxtilə 30 il müddətində bunlar deklarativ bəyanatdan başqa heç bir addım atmayıblar. Bu gün artıq onlar da çalışır ki, real addımlar ataraq Məs e, bu bu problemlərin həllində bir mənalı şəkildə iştirak etsinlər. Yəni düşünürəm ki, Amerika Birləşmiş Ştatları da Rusiyada, regionda sülhün bərqərar olmasında e, mühüm rol oynamaq istəyirlər. Ona görə də əsas danışıqlarda məs Qara Qabaq məsələsi gündəmdədir. Eyni zamanda e, Azərbaycanın məs İranla həmsərhəd bir dövlət olduğuna görə çox strateji əhəmiyyətli dövlət olduğuna görə Amerika Birləşmiş Ştatları maraqlıdır ki, məs bu regionda olan vəziyyət bir mənalı şəkildə nəzarətdən çıxmasın. Ona görə də Amerika Birləşmiş Ştatları regionda sülhün bərqərar olmasında istə rəqti, siyasi və hərbi cəhətdən maraqlıdır. E, Amerikanın e, Rusiya ilə və Ermənistan, Azərbaycanla e, bu məsələdə əməkdaşlığı e, nədən ibarət ola bilər? Bilirsiniz, Amerika Birləşmiş Ştatları NATO üzvüdür və NATO-nun ən ciddi döyüşkən ordusu olan dövlətlərdən biri Türkiyədir. Məs Türkiyə Azərbaycan münasibəti də bu gün bir millət, iki dövlət prinsipindən yanaşılır. Yəni burada söhbət xarici diplomatiyada, xarici siyasətdə olduğu kimi tək ümumi maraqlardan getmir. Burada məlum məsələdir ki Ə, Azərbaycanla bağlı hər hansı bir addım atlanda bu Türkiyə ilə bağlı addım deməkdir. Buna görə də məs Türkiyə ilə Rusiyanın yaxınlaşması, eyni zamanda ə, Rusiya ilə Ermənistan münasibətləri, bütün bu proseslərdə bu kontekstdə ə, düşünürəm ki, Azərbaycan çox mühüm bir dövlətə çevrilib və bir sıra dövlətlər arasında vasitəçi rolunu oynaya biləcək bir dövlətdir. Və ə, illərlə sizin də yadınızdadır ki, burada keçirilən danışıqlar Digər addımlar hərbi cəhətdən, siyasi cəhətdən bu məsələlərdə Azərbaycan Amerika Birləşmiş Ştatları üçün mühim bir müstəvi olub. Və düşünürəm bu addımlar da atılacaqdır. Amerika Birləşmiş Ştatları ə, Azərbaycanla o səviyyədə ə, müzakirələri davam etdirəcək, eyni zamanda Azərbaycanla hər tərəfli əlaqələrini bərpa etmək istiqamətində mühüm addımlar atacaqdır. Hı -hı. Prezident İlham Əliyev Naftxivana səfəri çərçivəsində ə, bəyan etdi ki, Azərbaycan Zəngəzur dəhliz dəhlizinin açılmasında israrlıdır və bu dəhliz mütləq açılacaq. Belə görünüş Azərbaycan güzəştə getmək niyyəti yoxdur və bu mübahisələrin və vasitələr vasitəsilə aparılacaq danışıqların nəticəsi nə ola bilər? Bilirsiniz Mayar bəy, cənab prezident İlham Əliyevin dediyi hər bir söz bütün beynəlxalq norma və qanunlara hüquqi cəhətdən istinat edilmiş məsələləridir. Yəni burada başqa söhbət yoxdur. Biz heç bir sənədi pozmuruq, heç bir ə, dövlətin ərazi bütövlüyünə bu və digər istiqamətdə təcavüz etmirik, hansısa təhribattan söhbət gedə bilməz. Mincivanda ə, dəmir yol stansiyasının nə gündə olduğunu gördüz və eyni zamanda Orbubatda yeni dəmir yol stansiyasını gördüz. Və cənab prezident də öz çıxışında qeyd etdi ki, bu aradakı məsafə təxminən 40 kilometrdən. Və bu 40 kilometrin bərpası hətta Azərbaycan tərəfindən belə həyata keçirilsə də, bu proses mütləq şəkildə baş verəcəkdir. Çünki üçtərəfli e, müqavilədə əsas məsələ Naxtəvanla e, Azərbaycan arasında, yəni dediyim o ərazidən Zəngilanla, zə, zə, bəli, Zəngilanla e, o ərazini tam şəkildə bərpasından söhbət gedir. Bu da Beynaxaq daşımaların, logistikaların keçdiyi əsas marşrutlardan biridir. Burada tək Azərbaycanın marağı deyil, bütün dünyanın marağı var. Eyni zamanda da e, gələcəkdə həm İpək yolunun bərpası, həm o e, aeroportların, digər strukturların, infrastrukturların bərpası mütləq şəkildə o e, keçəcək o dəhlizə mütləq şəkildə lazımdır. Və məsəl dəhlizin də bərpası nəyin bahasına olar olsun baş verəcəkdir. Cənab prezident də məs bu proseslərdə onun mühümliyini qeyd edərək ona görə belə bəyanatla çıxış etdi. Bu e, dəhlizin açılması elə e, Türkiyə üçün, Rusiya üçün Bəli, ə, region ölkələrinin hamısı üçün, İran üçün, İran üçün ə, maraqlı olmalıdır. Təbii hanımlar. ki, bu tək region deyil, beynəlxalq səviyyədə daşınmalar, beynəlxalq səviyyədə həm siyasi cəhətdən, iqtisadi cəhətdən, hə, hətta hərbi cəhətdən, mədəni cəhətdən bu çox mühüm əhəmiyyət kəsb edən bir dəhlizdir və düşünürəm ki, bunun bərpası tək Azərbaycanla və Ermənistanla deyil. Təbii ki, Ermənistana daha çox lazımdır ki, özünü blokkadadan çıxara bilər. O dəhlizin açılması tək dəmir yol xətti deyil, avtomobil yolu da var. Onun yanında kəmərlərin keçməsi nəzərdə tutulub. Yəni çox ciddi məsələlərlə Ermənistan özü də bundan Ə, yararlana bilər və regionda müəyyən qədər bu öz problemlərini həll edə bilər. Yəni tək regional deyil, həm də beynəlxalq ə, vəziyyətin ə, əsas amillərindən biri o dəhlizin bərpasıdır. Arz u mənim minnətdaram. Cəld studiyamıza suallarımızı cavablandırdınız. Qeyd etdim ki, Azərbaycanın özünün dövlət sərhədlərini möhkəmləndirməsinə ə, işləri aparılır və bu Ermənistanı, Ermənistan hakimiyyətini narahat etməyə başlayıb. Ermənistan digər ölkələrin rəhbərlərinə və nə qədər qəlib olsa da, kollektiv təhlükəsizlik müqaviləsi təşkilatına da müraciət edib. Rusiya tərəfi isə son günlərdə iki ölkə arasında sərhədlərin demarkasiyasına vasitəçilik təklifi ilə çıxış edib. Həm Rusiya xarici işlər naziri Sergey Lavrov bu bəyanatla çıxış etmişdi, həm də Rusiya prezidenti Vladimir Putin, həm Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və həm də Ermənistanın Baş naziri səlahiyyətlərini icra edən Nikol Paşinyana Zəhrəv telefon danışığı aparıb. Biz bu məsələləri Millət vəkili Arzu Naqiyevlə müzakirə edildik. Sağ olun.